Qarabağ qaziləri amputant futbol komandası növbəti sınağına hazırlaşır. Qazilərimiz Türkiyədə keçiriləcək beynəlxalq yarış üçün məşqlərini davam etdirirlər. Qarabağ qaziləri amputant futbol komandası Türkiyədə keçiriləcək beynəlxalq yarışı hazırlaşır. Qazilərimiz Abşeron Olimpiya İdman kompleksində məşq edirlər. Qarabağ Qazilər Futbol Federasiyasının prezidenti Rövşən Quliyev və vitse-prezident Elmar Hüseynov komandanın Türkiyə səfəri üçün hazırlığını yüksək qiymətləndirib. Oyunçular hər gün burada qalmaq şərti ilə evə getmirlər, burada yatırlar, burada istirahat edirlər, burada da hər gün daimi məşqlərini davam etdirirlər. Və onlar döyüşçülərdir, hərbiçilərdir, onlar qarşılarına məqsəd qoyublar ki, biz ancaq uduq qayıtmalıyıq. Yəni, ududmağı biz sevmirik. Məqsədimiz Azərbaycanda ölkə başçısının və ölkənin birinci xanımı Mehriban xanımın apardığı siyasəti dəstəkləmək, ölkəmizdə özünə qapanan, küskün, əlil insanları toplayıb cəmiyyətə yararlı bir insanlar kimi təqdim etmək. Və federasiyanın adından görünür ki, əsas məqsəd Qarabağ həqiqətlərini dünyaya bir ayaq üstündə, bir əllə çatdırmaqdır. Qarabağ qaziləri amputant futbol komandasının kapitanı Rasim Ərəkbərov fiziki imkanları məhdud insanları ruhdan düşməməyə çağırır. Bizim amputant gənclərimizə müraciət edirəm ki, gəlsinlər qoşulsunlar bizə. Bizə gənc amputantlar lazımdır ki, burada özlərini qapanıb içərdə qalmasınlar. Gəlsinlər burada özləri bizlə bərabər məşq eləsinlər. Qeyd edək ki, komandamız yanvar ayında Avropa çempionu Türkiyə amputant futbol millisi ilə yoldaşlıq görüşü keçirəcək.